أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين وصلى الله على سيدنا محمد اللهم صل على محمد وآله الطيبين الطاهرين المعصومين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. الرحمن سورة çatdıq. Behiştə olan nemətlərə Allah təala bu surədə nemətlərin bizim üçün sayır. Bu nemətlərin arasında behiştə bizə veriləcək, möminlərə veriləcək nemətləri indi ardıcıl saymağa başlayır. Dünənlərin nemətlərdən bir neçəsini saydı. Bir, behiştə bağ özü də iki qat veriləcək. İki, behiştə çaylar, baldan, sütdən, şarab-ı tahur. Şarab bizdə içkidir. Şarab ərəb kəlməsi içməkdəndir. Şarab içmək deməkdir. Paç, təmiz, insanı məst etməyən, ağlın başından çıxarmayan şarab, yəni sular veriləcək. Ondan sonra dedim meyvələr veriləcək. Meyvələr də fəsil söhbəti yoxdur. Qışda yay meyvəsi olmur bizdə. Yayda qış meyvəsi olmur. Amma beyişdə belə söhbət yoxdur. Hər fəsildə narı var. Alması var, hər şey var. Çətinlik yoxdur. İndi bu günləri təzədən beyişli nemətlərin davam edir. Bismillahirrahmanirrahim. Muttakiin ala furushin bata'inuha min istabraq ve cenel cenneteyni dan. فَبِأَيِّ آلَاءِ رَبِّكُمَا تُكَذِّبَانَ فِيهِنَّ قَاصِرَاتُ الطَّرْفِ لَمْ يَطْمِثْهُنَّ إِنْسٌ قَبْلَهُمْ وَلَا جَانٌّ فَبِأَيِّ آلَاءِ رَبِّكُمَا تُكَذِّبَانَ كَأَنَّهُنَّ الْيَاقُوتُ وَالْمَرْجَانُ فَبِأَيِّ آلَاءِ رَبِّكُمَا تُكَذِّبَانَ Mənası yaz taxtasında əsas 3 dənə. İndi onlar necə yerdədirlər? Məkanı necədir? Oturan yeri necədir? Və ondan sonra yeməklərdən əlavə insanlara cismi ləzzətlərdən biri olan şəhvət ləzzəti necə, o necədir, onun haqqında danışır inşallah. Astarları qalın ipəkdən olan yataqların üzərində söykənərlər və hər iki bağın meyvələri yaxın və əlçatan olar. Rəbbinizin hansı nemətini inkar edirsiniz? Həmin cənnətlərdə gözlərini ərlərindən qeyrisindən yığan və ondan başqasını sevməyən nə bir insanın, nə də cinin toxunmadığı qadınlar vardır. Rəbbinizin hansı nemətini inkar edirsiniz? Son, sanki yaqut və mərcandırlar. Yəni, qadınları bənzədir gözəlliyi baxımından kişilərin bilsinlər ki, onları gözləyən orada behişt huriləri necədirlər. İnşallah yaz taxtasında geniş izah verim. Bismillahirrahmanirrahim. Dünənləri bağ, bağdasan. Meyvələr, çaylar, indi keçir, oturan yeri necədir? Birinci budur. Orada söykənəcək mi var? Söykənəcək. Söykənən yerin özün burada bir muttaki inə də buna kifayətlənib. Amma o bir Quran ayələrinə Vaqiə surəsində izah vermişik, söykənən yer necədir? Sanki bunu belə izah edirlər. Bağdır, bağın ən üstün yerində bizim bugünkü dinləncisi villa. Sadə dinlə deyirəm ha, loru dinlə. İnsan orada əyləşdiyi yerdən bütün gözəl mənzərələri görür. Ətrafında baş verən bütün hadisələri görür. Arxasında balış, Quran deyir. Yumşaq, xülasa oturanda insan çətinlik çəkir ha. Biraz böyrüm ağradı, əlim qurudu, ayağım qurudu, batır mənə bədə sümüklərim. Beyişdə belə söhbət yoxdur. Orada söykənəcək. İndi orada o söykənən yerdə o döşəmələr nədir? Döşəmələr budur. Astarları qalın ipəkdən olan yataqların üzərində söykənərlər. Yataqlar ki var orada, fərş, döşəmələr, yataqlar, xalçalar. O xalçanın tərifi bax budur. Dünya xalçasından fərqlidir. Onun astarı qalın ipəkdəndir. Ən yaxşı parça ipəkdir. İndi təsəvvür edin. Allah təala burada deyir ki, onun astarı ipəkdəndir. Sual, bəs üstü nədəndir? Əlhamdülillah, özün görə başa düşəsən. Gör, nemət nə qədər gözəl nemətdir ki, adətən astarı hansı parçadan vururlar? Belə-belə boş parçadan. Əsas, üstü olur geyimin. Düzdür, astarı nə parça görsən, mədənin nə parça istəyirsən, vururlar. Alimlər deyir ki, Allah təala deyir ki, onun astarı ipəkdəndir. Adətən astara nə vururlar? Köynəlim, heç belə əldə olan bir parça ki, yəni yola versinlər. İndi baxın, orada olan fərşlər, yataqların astarı hələ ipəkdəndir. İndi görür, onun üstü
nədir? Əhsəntum. Astarları qalın ipəkdən olan yatağların üzərində söykənərlər və hər iki bağın meyvələri yaxın və əlçatan olar. Yaxın və əlçatan. Yəni nə? Behişdə oturmuşsan, bağ. Könlündən nar keçdi, banan keçdi. Yerindən durasan, yox. Hədislər bizə bunu belə izah edir Peyğəmbərimizdən. Behişdə istirahat eləyən mömin, bizim dinləndirsək, əllərin qoyub qulağın dibinə dirçəlir. Bu zaman ağacda gördü ki, filan meyvə, meyvənin budağı özü əyiləcək, gətirəcək meyvəni ona verəcək. Daha sən durub meyvəni dalıca gedəsən, zəhmətə ehtiyac yoxdur. Vaqiyə surəsində bunu oxşar başqa bir şey də var. İnsan bəzən istə ki, otursun, ona xidmət eləsinlər. Orada nə deyir? Ağac yox, mümkündür xidmətçi istəyəsən, xidmətçilər hamısı sinidə bütün meyvələrdən hazır gətirib sənin qabağına qoyacaqlar. Daha sənin özvün əziyyət çəkməyə və ehtiyac yoxdur. Bağın meyvələri yaxın və əl çatan olar. Yenə də deyirik, Rəbbinizin hansı nemətini inkar edirsiniz? İnşallah biz inkar etmirik. Həmin cənnətlərdə gözlərini ərlərindən qeyrisindən yığan və ondan başqasını sevməyən. Birinci, ilk növbədə analardan, bacılardan üzr istəyirəm və böyüklərdən. Bu, Quran ayəsidir. İndi izah verəcəyik. Niyə Allah bizə hurdan danışır? Niyə bizə Allah qadın şəhvətindən, ləzzətindən danışır? Onu geniş izah verəcəyik. Hələlik borcumuz ayəni izah verməkdir. Ayə bunu deyir. Orada olan ləzzətlər yeməklə, içməklə, bağla, çayla yanaşı şəhvət ləzzəti var. Həmin cənnətlərdə, yəni həmin cənnət ki var inşallah orada bağlarda, gözlərini ərlərindən qeyrisindən yığan və ondan başqasını sevməyən və bir insanın, nə də cinin toxunmadığı qadınlar vardır. Ayələr müxtəlifdir. Ər-Rəhman surəsində burada o qadınların iki sifətini deyir. Bir, o qadınlar öz ərindən başqasına heç bir məhəbbəti, sevgisi yoxdur. Yəni xəyanət yoxdur. Narahat olasan, bu gözəllikdə qadın mənə nəsib olub, görəsən məndən başqasından nəsə, Allah deyir, onlar belədir. Gözlərini qasiratu tarf. Tarf, gözün bu qapağı var, açılır, kibrilər var, bu hissədir. Nəinki onlara naməhrəm toxunmayıb, nə bir insanın, nə də bir cinin toxunmadığı qadınlar. Üzr istəyirəm, yəni o kişidən qabaq heç bir kişi görməyib, sadə dinləndirdim. Gözlərini belə başqa kişi görməyib. Gözlərində gördüyü kişi kimdir? Elə o mömindir. Və o möminə hədisdə var, deyəcək ki, mömin, Allah məni sənə nemət verib, sən mömini mən huriyə nemət verib. Mən sənlənəm. Daha qısqanclığa yer yoxdur. Boş yerə qeyrət çəkməyə səbəb yoxdur. Bu ayədən bir nöqtə elə burada çıxır. Xoş o möminin halına, xoş o atanın halına, o özü, övladın, qızın belə yetişdirər. Naməhrəm gözünü görməyən, müqəddəs Ərdəbilin hadisəsini işinizdə. Niyə belə bir uşaq, hansı bir anadan dünyaya gəldi, hansı atadan? Çay qırağında alıma gəlir, nəfsi çəkir, almanı götürür, yiyir, qısaldıram. Yəndən sonra yadına düşür ki, vay, bu almanın yəsi, bilmirəm kimdir, çay tutur yuxarıya, hansısa bir ağacı yox ki, bəli, bir ağacın budağı çayadır. Gəlir bağa, salam mələk, əleyhissalam, halal elə mənə almanı. Deyir, nə alma? Deyir, mən aşağıda bu işlə məşğuldum, gördüm, bir alma gəlir, götürdüm, yedim, indi baxıram ki, bu almaya budağı çatan sənin bağından bir alma ağacıdır, tutaya. Görür ki, bu mömin neçə kilometr ərazini gəlib, bizim dövrümüzdə ki, bəzilər kimi aşırdır yer üstündə, nüş deyir, gələ, Allah qismət edib mənə, nəyimə lazım, belə yox, bu həqiqətdə mömindir, gəlib, neyir? Deyir, o, mən o zaman halal eləm ki, bir qızım var. Kördü, kardı, laldı, bilirsiniz. Daha indi səbəb halallıqdır. Bu almalıdır. Bu da götürür qızı. Ondan sonra bildiyiniz kimi evlənən vaxtında görür ki, yox, bu qız hətta kamil, heç bir nöqsana malik olmayan bir xanımdır. Səbəb nədir? Niyə bəs mənə belə dedin? Dedim, qızım kördü, indiyə qədər heç bir naməhrəm kişi görməyib. Kardı, heç bir haram, qeybət, böhtan eşitməyib. Laldı həmsinin, bütün hər şeyini. Budur gözəl xanımların iffətli və ismətli. Xülası, behişdə olan xanımlar kişiləri elə bir formada sevindirir ki, cənnətdə gözləri ərlərindən qeyrisindən yığan
ve onların başkasını sevmeyen, başka sevgi ortada yoxdur, bir insanın ve cinin de toxunmadığı, izah verdim, toxunmadığı budur ki, nə cinlerden insan. Hele burada bir nöqtəni deyim, cinlerin de arasında, insanların arasında behişdə düşen olacak. İnsanlar kimi, cinler için de orada huriler vardır. Cinin hurileri başka, insanların hurileri başka. İndi biri deyir ki, mən istəyirəm orada mənim cin hurisi versinler. Yox da Allah istəyir, cin hurisini de verər. Ama bizim özümüz hansı huriler için yaradılmış ki, bizim cinsimiz nədir? İnsandır. Hələ bizim hurilerini görəndən sonra daha ehtiyac olmayacaq cin hurilerinden. Xulası bu dünyanın xüsusiyyətidir ki, insan doymur. Beyişdin özünde elə doyacaq, heç bir narazılığı olmayacaq. Xulası o kadınlar belədir. İki xüsusiyyəti var. Toxunmaq olmayıb onlara. Rəbbinizin hansı nimətlərini inkar edirsiniz. Pərvərdigara heç bir nimətini inkar etmirik. O kadınların bir xüsusiyyətini de deyir ki, ənəhunna sanki yaqut və mərcandır. Yağut, mərcan. Bundan qabaq onların izahını verdi. Mərcan suda olan bir şeydir. Və yağutun özü sanki Allah Teala burada onu bənzədir gözəlliyə. Ağ, appaq, üzr istəyirəm ifadəmə görə. Və gözəllik, ziynət, bəzək baxımından parıltılı. Mən daha çox üstündə qalmıram. Dünən dediyimiz olmasın. Həmin qozaq saqqal kimi. Behişdən danışanda molla əlim sıxdı ki, ya qismət. İnşallah, Allah inşallah hamısın buna sizə qismət eləyər inşallah. Mən sonuncu nöqtəni deyim, söhbətimi bitirirəm. Dünənki ayada başlayanda ona behişd verəcək. Nə ilə başladı? Əhsən. Vəli mən xafə məqamə rəbbihi. Kim Allahdan qorxarsa, ona iki behişd. Çaylar, meyvələr. Bu ayet hele oraya aittir. Demeli, evvela gayet kim Allah'tan korkarsa orada onun için böyle halçalar, söykənəcək vardır. Orada onun için böyle kadınlar, hurlar vardır. Onlar yağut ve mərzan kimidir. Demeli, Allah'tan korkmak lazımdır. Kim Allah'tan korksa, günahlardan çekinsə, Allah öz nimetlerini ona bolluca verəcək. Axırıncı ve sonuncu mövzumuz bundan ibarətdir ki, Qur'an-ı Kerimin Ər-Rəhman suresindeki Allah Ta'ala buyurur ki, behişdə İnsanlar için, müminler için orada hanımlar, iffetli, ismetli, ərini sevən, ondan başkasını görmeyen, gözü sataşınan hanımlar vardı. Sual budur. Bazen sual verirler. Dikkatiniz inşallah burada olsun. Bazen sual verirler. Sual da bundan ibarətdir ki, indi müminler belə fikirde olmur. Ama bazen İslam düşmanları deyir ki, Allah falan sanki sizə deyir ki, xülasa, özü yaxşı apa, beşdə sənə qadın verəcək. Bu nəyə lazımdır? Quran niyə sizi huri ilə aldadır, nazı billah? Quran niyə sizə beşdə belə vədələr verir? Sanki bu balaca uşağa oxşur ki, özü yaxşı aparsın, sən orada huri veriləcək. Deyirik, ümumiyyətlə, insan hələ belədir. İnsan hələ belə bir varlıqdır. İnsanın daxilində bütün şəhvətlərin, İstəklərin ən üstünü hansıdır? Şəhvət, həmin cinsi şəhvətdir. Kim cinsi şəhvətinə qalib gəlsə, xoş onun halına. İstə zarafat gəlməz. Baxın ətrafımızda, bu qədər problemlərin başında nə durur? Gündən günə niyə zinaların sayı artıb? Bugün dünyada bildiyiniz kimi, birinci ən çox var dövlət mənbəyi, ticarət, nə ticarətidir? Neft. İkinci narkotika, üçüncü kadın alveridir, insan alveridir. Niye günlən günə adını istirahat mərkəzi qoyan bəzi kafeler, restoranlar açılır, hamısında da haram xidmətlər gedir. Bunlar aydın məsələdir. Hamısının kökü bir şeye qayıdır. Allah bizdə şəhvət qoyub, bu şəhvətin özünü də doydurmasını halal yolları qoyub. Amma bir, bunu bilməliyik biz. İnsan şəhvətinin qarşısını almasa çox yırtıcı bir heyvandır. Bir qadına kifayətlənməyəcək. Hətta doğma qardaşının arvadını da göz dikə bilər. Nə qədər kriminalda hazır oxumusunuz? Bəlkə belədir. Azərbaycan ki hələ bu qədər qeyrət mərkəzidir. Nə günə qalıb Azərbaycanın bəzi rayonlarında tez-tez xəbərlərdə eşidilir ki, üzr istəyirəm, ata öz qızının namusuna sataşdı. Qardaş bacısını üzr istəyirəm. Bu nəyə göstərir? Bunu göstərir. Şəhvət ciddi məsələdir. Peyğəmbər buyurub, kişinin şəhvəti necə ki, hərəkətə gəldi, onun ağlı aradan gedir. İndi insanları da biz bölürük üç yerə. Birinci dəstə insanlar İmam Hüseyn ağa dediyi kimi, Allaha ibadət edirlər, itaat edirlər. Nəyə görə? Allaha ibadətə, itaata layiq bilirlər.
Ona görə sənin qabağında əyilirik. Ona görə səndən dediklərindən, günahlardan çəkinir ki, sən layiq Allahsın. İnsanlar da var, deyir, yo, imanı hələ ora çatmayıb ki, Allahı layiq bilsin. Allah deyib deyə eləmərəm. Yox. Cəhənnəmin qorxusundan Allah'a ibadət edir. Eyb yoxdur. Düzdür bu. Aşağı ibadətdir. Amma eyb yoxdur. Kimlərsə də bugün Allah'a ibadət edir, üçüncü qisim imamsın dediği kimi, ona görə Allah'a itaat edirəm ki, hürünü mənə verməzlər. Beş əlimdən çıxar. Üç cür. Bir, ona görə sözə qulaq asır ki, Allah deyib qutardı getdi. Niyə, nə üçün yoxdur. İkinci qisim, ki ta ki insanlar onlardan olsunlar, evi yoxdur. Əxlaq anlara bu ki, evi yoxdur. Bir nəfər günahdan çəkinir, gözün naməhrəmdən çəkir, qadınlara yox deyir. Nəyə xatir? Qorxu ki, cəhənnəmdə onu yandırarlar. Evi yoxdur, ta ki eləsin. Üçüncü qisim budur ki, mən ona görə naməhrəmə baxmıram ki, ona görə zinadan, şəhvətdən çəkinirəm ki, huri, behiş, cənnət əlimdən çıxar. Ona ciddi yanaşmaq lazımdır ki, bu behiş məsələsində. Bu günləri biz açıq-açıq bunu görürük ki, insanda olan bu qərizə dünyanı məhv eləyir. Şəhvət məsələsini ciddi tutmalıyıq. Necə ki, Peyğəmbərimiz də buyurub. Görün, mən siz üçün burada hədisi deyim. Çox gözəl hədisdir. Diqqətlə qulaq asın. Peyğəmbərdən soruşlar, Ma əksərə ma yudxilun nasəl cənnə. Peyğəmbər, cəmatı ən çox behişdə hansı əməl aparacaq? Peyğəmbər buyurdu, təqvallah və husnul xulq. Allahdan qorxmaq, təqvalı olmaq, xoş əxlaqlı olmaq. İkinci sual, və su ilə ən əksəri ma yudxilun nasən nara. Peyğəmbər, cəhənnəmə düşənlərin çoxu nəyə görə cəhənnəmə düşəcəklər? İki şey, qala, əl-fəm və əl-fərc. Ağız və bətindən aşağı. Övrət. Cəhənnəmə gedənlərin çoxun Peyğəmbərdir, nədəndir? Dillə insanın şəhvətindəndir, övrətindəndir. Kim öz övrətin qoruyarsa, əvəzində behiş. Peyğəmbər kəlamıdır. Cəhənnəmə gedənin çoxu şəhvətindəndir. Bir de ağzın dilini qorumamaqdandır. Diqqətli olmalıyıq ki, bu günah bizi uçuruma aparmasın. İndi huri istəyənlər, hələ onlara da huri istəyənlərə belə deyilir. Hədis də belədir. Kim bir gözəl xanımı görərsə, onun diqqətini cəlb eləyərsə, amma o Allaha xatir, Allah məhəbbətinə xatir, gözün bağlayarsa, o xanıma baxmazsa, ona bir neçə şey verirlər. Biri də budur ki, o dünyada hələ bir huri olsun hazırlanar. Kim burada gözün naməhrəmindən çəkilsə, bilsin ki, huri o tərəfdə hazırdır. Heç bir narahatçılığı yoxdur. Ona görə behiştin özün belə qazanmaq lazımdır. Behişt nə ilə qazanılır? Huri nə ilə qazanılır? Bəli. Ayətullah Həmədanı eşitmişəm. Ona dedilər ki, ağa, gedir inşallah Bakıya, möminlərə nə sözü var? Deyir, möminlərə salam deyərsiniz. Və deyərsiniz, kim Bakının bulvarında olan Züleyxalara göz yumsa, Allah da o dünyada uhurilərdən ona nəsib eləyər. Sən bu dünyanın Züleyxasından keçə bilməsin, o dünyanın uhurisi çətin məsələdir. Behişli gələk, qazanasın. Son hədisi oxuyum, söhbətmək üçün quran. Peyğəmbər buyurur, kim mənə dilini və şəhvətini saxlamağa zəmanət versə, mən ona cənnəti zəmanət verirəm. Qarant verirəm. Dilini və şəhvətini. Allahın Peyğəmbəri yenə buyurur, salavatullahi aleyh, mənim üçün 6 şeyi öhdənizə alın, 6 şeyi mənə söz verin, sizin behişdə daxil olmağınızı öhdəmə götürün. 1. Yalan danışmayın. 2. Vədinizə xilaf çıxmayın. 3. Sizə əmin olana xəyanət etməyin. 4. Gözlərinizi harama baxmaqdan çəkindirin. 5. Şəhvətinizi zilovlayın. 6. Əllərinizi, 7. Dillərinizi saxlayın. Peyğəmbərin vədəsidir. Bu göz, bu qapaq örtülərsə, behişli qazanar. Yox, əgər bu adam öz gözün naməhrəmlə bu dil doldurarsa, necə gəldi, öz şəhvətini doydurarsa, özün çirkin bir bataqlığa batırarsa, o dünyada hurini gözləməyə dəyməz. Son, Bəhlüldən bir şirin hadisəni deyim.
söhbətimə yekun vurum. Harun çox cinayətkar adam olub. Allah ona lənət eləsin. İmamın qatilidir. Amma həyat yoldaşı Zübeydə xanım çox möminə xanım olub. Hətta İmam Zaman ağanın dövründə rəzət olacaq, qaydan qadınlardan biri Zübeydə olacaq. Əri cəhənnəmdə, özü cənnətdə. Xeyriyyətli işlə məşğul olub. 100 kənizi Quran əzbərlətdirib, azad edib. Gec zamanı Quran övgədir. Çox xidmətlər olub. Kanal çəkdirib, su çəkdirib, kasıblara kömək edib. Harunla da düz gəlməyib. Harun həmişə ona düşmən yanaşır. Nəsli böyük nəsil Abbasilərdən olduğunu da Harunundan qorxub. Zübeydə xanım. Allah ona rəhmət eləsin. Ölkənin birinci xanımıdır. Ancaq Möminə xanımdır. Bəhlul bir gün palçıqdan ev düzəldirdi. Zübeydə xanım bunu görən kimi saraydan qaçdı aşağıya. Bəhlul, bu ev nədir? Dedi, bu behişdir. Bu evi satırsan, dedi, bəli, satıram. Neçəyə satırsan? Bəhlul ona bir yana ucuz qiymət dedi, məsələn bir xırda, bir 10-15 tən kasıbı doyduran neymət, qiymət. O da aldı onlara hamısının pulu, verdi, palçığı neyinir Zübeydə xanım, sarayda yaşayır. Bəhlul o pulları aldı, getdi yetimxanaya. Kasıbların arasında o pulu payladı. Allah bəhlul rəhmət eləsin. Harun axşam sonra yatdı yuxuda, bunu arvadına məsxər elədi, lağlıq elədi. Ay avam, ay avam, bəhlulun tayı olmuşsan, behiş satırsan da behiş alırsan. Yaxdı axşam yuxuda gördü ki, ay bir qəsir, gözəl ev. Zübeydə girdi, bu girmək istəyəndə sənə olmaz. Dünya, sənə olmaz. Bu ev Zübeydənindir, sənin deyil. Harun yuxudan oyandı. Gəldi arvadından soruşdu. Sabahsın təzdən sarayında əyləşdi, gördü ki, Bəhlul ev tikir. Yenidə behiş satır. Gəldi Bəhlul yanına, Bəhlul nə tiksən, behiş tikirəm. Neçəyə verirsən bu beşli evi? Dedi, bəli, satıram, qiyməti budur. Bəhlul da buna bir dənə qiymət oxu deyil. Bütün var, dövlət yığdığı gələk hamısını verək, bir dənə palçıq edək. Nə yığıb? Zalim hakim olaq, xalqın haqqın yer, beytulmal, büdcə əlində. Dayı nələr yığmıb təsəvvürlə də, İsveç mancından tutmuş hamısına qədər. Ya hamısını ver, beşli verim sənə. Dedi, çətəlisən Bəhlul, Zübeydəyə ucu satmışsan. Mənə baha verirsən, Bəhlul gülüb dedi, Zübeydə behişdi görməyib aldı, sən axşam çağı gördün, səni buraxmırlar, gəldin indi, fərq bu dedi, fərq burdadır. Ona öyrət behişd, zəhmətlə, çətinliklə, kün bu dünyada imam gözün yumarsa hurunu ona nəsib eləyərlər. Allahın verir Peyğəmbər əhl-i beytinə, pərvərgərə dünya və ahirətimizi xeyirli elə.